Bu xroniki xəstəliklərdən əziyyət çəkən pasientlərin pulsuz dərman almaq üçün qeydiyyatdan keçdikləri Sosial Xidmətlər Agentliyinin filiallarından biridir. Müvafiq sənədlərin bir dəfəlik təqdim olunmasından sonra xəstə dövlət proqramının benefisiarına çevrilir və dərmanları simvolik qiymətə apteklərdən alır. Lakin agentliyin proqram direktoru bəzi dərman ehtiyatının tükəndiyini və bu səbəbdən bəzi benefisiarların ayın sonuna qədər gözləməli olacağını söyləyib. Vətəndaşlarda apteklərə getdikdə və istədikləri dərmanların tükəndiyini eşidəndə çaşqınlıq yaranır. Ancaq hər kəsə bunun yalnız müvəqqəti olduğunu izah edir və mütləq gətiriləcəyini bildiririk. Avropalı Gürcüstan Partiyasının üzvü dərman vasitələrinin əldə edilməsində yaranan maneçiliklər ilə bağlı xüsusi brifing təşkil edib. Zurab Ciyaberaşvili bildirib ki, 2019-cu ilin 11 ayının göstəricilərinə əsasən dərman proqramı üçün ayrılan 14 milyon liridən Səhiyyə Nazirliyi sadəcə 7 milyon lirayı xərcləyib. Bu nəticənin ilkin səbəblərindən biri proqramın benefisiarlarının sayının azalmasıdır. Millət vəkili azalmanı dövlətin qeyri-düzgün siyasəti ilə əlaqələndirir. 2018-ci ildə proqramdan istifadə edənlərin sayı 32 min nəfər idi. İndi bizdən soruşurlar ki, bu qədər insanın istifadə etməsi pistirmi? Xeyr, əslində yaxşıdır. Sadəcə başdan 100 min insanın istifadə edəcəyinin anonsu edilir. Daha sonra isə real olaraq proqrama olduqca az sayda insan qoşulur. Benefisiarların sayı niyə azalıb və bəzi dərmanların tükənməsinə nə səbəb olub? Bu sualları Səhiyyə Nazirinin müavini cavablandırıb. Tamar Qabunyanın sözlərinə görə, ötən ilin avqust-sentyabr aylarında dövlət proqramından çoxlu sayda insan istifadə edərək, xroniki xəstəliklərin müalicəsi üçün nəzərdə tutulan dərman vasitələrinin 3 aylıq ehtiyatını əvvəlcədən görüblər. Müvafiq olaraq sonrakı aylarda benefisiarların sayı azalıb, müəyyən dərman vasitələri isə tükənib. Nazir müavini proqramdakı qüsurları görür və bunun aradan qaldırılması məqsədi ilə qurumu ümumi səhiyyə proqramına inteqrə etmək niyyətindədir. Bu da o deməkdir ki, dərman ehtiyatı artıq məhdudlaşmayacaq və dərman çatışmazlığı riski yox olacaq. Sosial Xidmət Agentliyində qeydiyyatdan keçmə zərurətinin aradan qaldırılmasını nəzərdə tutan daha bir dəyişikliyin də edilməsi müzakirə edilir. Mövcud boşluqların ömürlük aradan qaldırılması üçün proqramın mexanizmi bir dəfəlik dəyişdi və bu gün biz daha etibarlı, davamlı və bu cür boşluqlardan azad olan, eləcə də ümumi səhiyyə proqramına inteqrasiya olunmuş mexanizm barədə danışırıq. Səhiyyə Nazirliyi fevral ayında hökumətə müvafiq sərəncamında dəyişikliklərin təsdiqlənməsindən sonra proqramın modelini dəyişdirməyi planlaşdırır. Qurumun bu təşəbbüsünü Tengiz Verulava müsbət qiymətləndirib. Səhiyyə ekspertinin sözlərinə əsasən ümumi səhiyyə proqramına medikament proqramının inteqrasiyası proqramın populyarlığını artırmaqla yanaşı bürokratiyanı da azaldacaq. Bu isə öz növbəsində benefisiarların sayının artmasına səbəb olacaq. Sakinlər üçün ailə həkimi qurumu ilə öz şəxsi həkimləri ilə rabitə daha əlçatan olacaq. Nəinki Sosial Xidmət Agentliyi ilə bu əlçatanlıq ilə bağlı bütün maneçilikləri aradan qaldıracaq. Xroniki xəstəliklərin müalicəsi üzrə dövlət proqramı Səhiyyə Nazirliyi tərəfindən 2017-ci ildə başladılmış və ilk əvvəllər əhalinin sosial baxımdan müdafiəsiz təbəqələrinə şamil olunmuşdu. Proqram 3 il ərzində bir neçə dəfə genişləndirildi və hazırda sosial baxımdan müdafiəsiz insanlarla yanaşı pensionerlər, fiziki məhdudiyyətli şəxslər və veteranlar 35 müxtəlif dərman növünü simvolik qiymətə bir lariya ala bilirlər. Parkinson və epilepsiya xəstələri dərman alarkən ən azı 75% endirimdən faydalanırlar.